mahnılardan biri Fikrət Əmirovun əsərlərindən biri Göy Göl. Bəli, çox sevirəm. Təşəkkür edirəm Uğur Ansambli. Bugün dekabrın artıq 28-idir. Bizim studiyanın abu havasından, mətanətin geyimindən, dedilər ki, əcdaha ilində qırmızı geyinmək lazımdır, ya yaxud da ki, qızılı. Mən də nə bilim, indi bir dəfə belə geyinirəm, bir dəfə elə, amma dedim, yox, bugün məxsusi qırmızı geyinim ki, əcdaha ilində görək başımıza nə gələcək. 2024-cü ilimiz yaxşı gəlsin, əminəmanlıq olsun bütün dünyada və bu arada bütün dünya Azərbaycanlarında ürəkdən təbrik edirəm. Hə, əcdaha ili gəlməyinə gəlirik, amma bura gələn bir qız, bir xanım əcdahadan çox anakonda yoxşuyur. Bəli, əynindəki libas elə bil ki, nə bilim, o sıx meşəli olur, orada o belə ilanlar olur, elə belə demədim anakonda. Ana, sözün kökünə baxın, nə olsun anakondadır? Sözün kökü anadır. Ana, anacan. Səidə Dadaşova gəlir. Bəli, şov biznesin təzə titul verirəm. 2024-cü ildə şov biznesin anakondası gəlir. Gəlsin. Səidə xan, gəlin görək. Gəlməyini gəlirəm. Aha. Amma mənim xoşuma gəlmədi. Nə xoşunuza gəlmədi, deyin. Mətanət xanım, siz əvvələ çox diqqətçi bir xanımsınız. Bəli, bəli. Mənim klipimə baxmamısınız, mənim mahnıma qulaq asmamısınız. Yəni, bu dərəcədə soyuqluq... 2023-cü ilin sonunda mən dava ilə, qırğınla 2024-də qədəm qoyum. Bu yeni il qabağı, niyə mənim belə əsəblərimə toxunursunuz ki, Səidə xanım, başa düşmədim. Çünki siz, məncə, siz musiqini sevən insansınız, gözəl musiqiyə... Məni klipinizə çəkmişsiniz, başa düşmədim. Anakonda xoşunuza gəlmədi, yoxsa o xoşunuza gəldi şov biznesiniz? Əslində, yox, xoşuma gəldi. Çünki o kökdəki... Ana sözü var. Hə, kondadan da ibi yox. Kondadan. Səidə, xoş gəlmişsən. Canımsan mənim, xoş günümüz olsun. Əlbəttə ki, hər birinizi xoş gördük. Mən o qədər rahatam sənin yanındam. Can, anne, hamı bunu deyir. Elə bir evdəyəm, evdəyəm. Evdəsə, bunu hamı deyir. Bura gələn bütün sənətkarlar deyir ki, o qədər rahatıq sənin elişində. Sizdən asıldır bu, Mətanət xanım. O sizin... Auranızdır, çox önəmli bir şeydir, ha. Deyirəm, bu da nətər yaraşır, Ebro, sən fikir verin. Valla, hə. Buna baxın, siz. Allah haqqı, hə. Çox qəşir. Oxu, bir görün nə klipdir, necədir, nə var, nə yox bu klipdə, sırğaların da mübarətdir, başa düşdük, oxu. Yuxum yoxdur, bir tək mənmi, yatamırım gecələri zülmətə də bilirsəm, qatamıram gecələri Yorulmuşam göz yaşından, ruhum yaşlı öz yaşından Nə unudu, nə başımdan, atamıram gecələri Yuxum yoxdur, bir tək mənmi, yatamıram Gecələri zülmətə dad bilirsən mi? Qatamıram gecələri Yorulmuşam göz yaşından Ruhum yaşlı öz yaşından Nə unudub, nə başından Atamıram gecələri Nə sən məni əndən alma Nə gündüz gəl, gecə qalma Sevgi adlı dərya olma Atamıram gecələri Ucalıram dərgahına, ucalıram, çatamıram geceləri Nə sən məni məndən almam, nə gündüz gəl, gecə qalma Sevgi adlı dərya olma, atamıram geceləri Geceleri
cümlə qaldığımı, nə özümdən çaldığımı, nə də səndən aldığımı satamıram gecələri. Satamıram gecələri. Yuxum yoxdur bir tək mənim, yatamıram gecələri. Zülmətə də bilirsən mi, qatamıram gecələri. Yorulmuşam göz yaşımdan, ruhum yaşlı öz yaşımdan. Nə unudum, nə başımdan, atamıram gecələri. Yuxum yoxdur bir tək mənim, yatamıram gecələri. Zülmətə də bilirsən mi, qatamıram gecələri. Yorulmuşam göz yaşımdan, ruhum yaşlı öz yaşımdan. Nə unudum, nə başımdan, atamıram gecələri. Nə sənləni məndən almam, nə gündüz gəl gecə qalmam. Sevgi adlı dəryə olma, atamıram gecələri. Onda çox sağ olun Səhda xanım, gəlin əyləşin. Xoş gəlmisiniz. Necə idi? Niyə qorxusun? Qorxma. Qorxma. Səhda xoş gəlmisən. O biri yəqin ki oyuna hava olacaq. Bəli, yeni mahnımdır, klipim də yeni getdi. Mən burada Səhda xanım əlbəttə ki əziyyət çəkən insanların adını istəyirəm. Bu gözəl, biz çox gözəl tanıdığımız dostumuz, bəstəkar Murad Zeynalındır. Aa. Bəli, musiqisi Murad Zeynalındır, sözləri Firuzə Səməd qızınındır. Aranjuman Rəşad Muhammed, klip rejissoru əlbəttə ki bizim Xaqani İmanov. Təşəkkür edirəm uşaqlar. Siz bu mahnı sözlər özün gördüyündə. Hə, hə. Yəni, inşallah ki bu dərdləri yaşamarıq, amma hər insan özünü tapır o mahnıda. Sözsüz ki, təşəkkür edirəm Səhda. Əyləşə sizin par-par parıldayan mebel, par-par parıldayan işığımız, studiyamız və bu parıltıya daha bir parıltı qatan bir xanım gəlir. Geyimini dedim ha, səsi də ki, maşallah olsun. Elə not götürür ki, axtarsan ki, haradadır o not, yoxdur. İnsanın beynindədir o not, beynində. Zemfira İbrahimova, gəlsin görüm. Dedim mi? Bax, vaxtınız xeyir. Görün, necə gözəl yaraşdıq. Sən əməli başdı. Heç elə ortada dur, elə bilək yol kasa. Can başına dönərəm. Xoş gəlmişsən, minnətdaram. Nə gözəl görünürsən. Yenə şad oldum. Səni görəndə ümumiyyətlə, mən sən deyə müraciət edirəm, çünki səni çox istəyirəm. Elə mənə sən deyin. Hə, valla, bəzən insanlar deyir ki, sən demə. Çünki Allaha da biz sən deyə müraciət edirik. Allah sən görənsən. Ona görə mən səni çox istəyirəm. Verilişimə də gələndə enerjim daha da yüksək olur. Səhdəmi də salamlayıram. Tamaşaçılarımızı salamlayıram. Yenilivi də təbrik edirəm. Mən də sizi təbrik edirəm. 2023 necə keçdi sənin üçün? Yaxşı. Normal. Yaxşı. Şükür Allaha. Çox yaxşı. Şükür Allaha. Şükür. Əsas odur ki, sağlığın yerində olsun. Əsas, əlbəttə, əlbəttə. Nəsə yenilik var yenə, klip nə, nə biləm nə? Hə, var. Amma bu nə elə bir ki, klip günüdür. Olsun. Qoy gəlsin. Gəlsin də, gəlsin. Yuvalim hanım. Thank you.
Teşekkür ederim. Minnettarım. Bir qonağımız da gəlməlidir. 100% tıxacdadır. Ya da yatıb qalıb. Siz reklamlara baxın, mən də Orxanı yığım. Köhnə nömrəsidir. 30 dənə nömrə dəyişir gündə. Bir dəqiqə, burada yenə var onun nömrəsi. Tez deyin də mənə. Var idi onun nömrəsi mənə. Deyin gör, əzbər bilirsiniz. Siz nə musiqiçilərdir? Hə? Şaxlar, deyən, yox, olmalıdır məndə. Çünki... Ağlı verərlər. Bu dəqiqə, tapacam, elə şey olar. Deyən görün, bu olacaq 100%. Ay, aman, nə qədər nömrü olar insandır, bu da deyil. Nə? Bax, 3 dənə zəng gedib, baxın. 4-cü gəlir. Çıxdım 5-ə, vurum 5-ə. Bax, niyə götürməsin insan? Hə, Səidə, səncə niyə götürməsin? Mən də deyəm, niyəcən? Bu telefon həyatda yaradıldı ki... Hə, götür. İnsan insanı tapsın. Nə? Telefonu götür, telefonu... Götür mikrofonu. Ben zaman Aynur'da olur o hadiseler ona göre. Salam aleyküm. Aleyküm. Orxan müəllimdi. Yok yok. Bəs kimdi? Orxan değil de. Da niye hislendirsen? Bu Novgot günü niye hislendirsen? Böyle şey olar. Bu səhv nömrədir. Namik çok xayiş edirəm. Orxan Lökbatanlı təzə. Hə, təzə yazılıbsa odur. Ya da əhatə dairəsi xaric. Bu nömrəyə zəng çatmır. Bəlkə zəngim sevdi. Mən bir az sonra burada veriliş qutaracaq. Orxan müəllim, bir az sonra mən kimə zəng eləyim? Dil, bir az sonra zəng eləyim. Sənə ehtiyac olmadı qızım da. İngiliz dilinə. Aha. Yəni, bunun üçün gündə da nəyə gəlməsin? Mən oxuyacam Orxanın yerinə. Oxa. Oxa. Belə şey olmur. Bu nə deməkdir? Bu nömrəyə zəng çatmır nə deməkdir? Çox üzr istəyirəm qızlar. Verin görüm. Yığdınız? Qardaş, sizə zəng edirik. Orxandır mı? Bəli, bəli, bəli. Bəli, Şirin. Mən Xəzər axşamı verilişindən mətanətdir. Burada Səidə, Zinfira, bütün ansambl, sənin gitaristin, canım sənə desin, sintizator, bütün kollektiv gözləyir. Orxan müəllim, bu nə deməkdir? Siz haralardasınız? Qurban olaram sizə. 5 dəqiqə oradayım. Biz tıxaclı üzülü sayısın. Aha, tıxacdır. Tıxacda harada qalmışsınız? Onu da buradan deyək ki, o tərəf istiqamətə getməsinlər. Haradasınız? Dəniz vağzalı tərəfdə. Hə, deyək, tez elə gəl. Sata-sata yıxdınızdan, eyniyim mi? Sən mənim canım, elə bax, orada o tıxacda nə deyə bilərsə, bax, nə deyə bilərsə, bax, Xəzər axşamı üçün bir canlı-canlı telefonla meyxana deyibdənə, tez, çünki bax, efirdə yaxı biz. Aha. Ay, vay. Hə, bəs nə, belə olmalıdır da. O dəqiqə, yerindəcə, bədahətən. Aha. Fikirləşir. Da, fikirləşən idi, elə özüm deyərdim də. Aha. Sizin mənlik onsuz da maraqlıdır, hər tərəfdə səslidir, soraqlıdır. Xazdı yollar hamısı bağlıdır. Gəmi də yoxdur, Xəzərə Xəzərlə gəlim. Gəmi də yoxdur, Xəzərə Xəzərlə gəlim. Ay, maşallah. Ay, istedatlı da deyir, gəmi də yoxdur, Xəzərə Xəzərlə gəlim. Ürəyimizsən sən bizim. Gəl Orxan, gəl. Var ol, var ol can, var ol. Halaldır da bu insana. Həqiqətən çox sağ olun uşaqlar. Halaldır bu insana oturduğu yerdə tıxacda iki kəlmə sözü ilə bütün belə deyək də fikrini tamamladı. Səhdən ürəyə doluydu. 2023-ü yekunlaşdırırıq. Bu 2023-ündə kimlər gəldi, kimlər gəldi, yəni söhbət səhnədən gedir. Yəni, bütün televiziya kanalları elə biz də üçün daxil olmaqla səhnədə yeniliklər gördük. Yaxşıları da oldu, pisləri də oldu. Amma ən çox deyərdim ki, valla deyilər şablon çıxır. Amma yəni, elə mikrofonu götürdüm, mən müğənniyəm, sənətdən danışır. Mən sənə bir şey deyim, bax Zinfira da təsdiqləyəcək fikrimi. Bu cür insanların gəlişi də normaldır. Gəlirlər, biraz titriyirlər, əsirlər, sonra səhnədən yoxa çıxırlar.
bu da var. Ve o titri çıkmıyor, gitmiyor. Hayır, çıkmıyor. Sen mi canım? Ya. Çünkü onları da ona getiren kimdi? Öyle bak, insanlardı da, yani saklıyorlar onları. O trend dediğimiz, bilmiyorum ne anlayıştı, nedir. Sen, ben o, bu şeye trend demiyorum. Trend başka bir şeydir. Niye marka başka bir şeydir? Niye insan özü gerek. İçi daxili trend bax, olsun. Zinfira, bax Səidə. Hətta toya çağrılanda belə, dediyiniz 2-3 gün çıxan insanları belə təlabat var sanki. Bilmirəm səbəb nədir. Ki, biz filan kəs istəyirik. Deyirik ki, filan kəs müğəni deyil, tiktokerdir, bloggerdir, filandır. Allah hamısının canını sağ eləsin. Amma deyirlər, yox, o nəsə oxuyub, biz onu istəyirik toyda. TikToker ne mikrofon götürüp okuyor? Döyücüsü beni, ben ne biliyorum? Yok, TikToker'di, bağıştın beni. Jurnalistikanın adını batıranlar, bazı... Peki sesi var? Yoktur, vallahi yoktur. Ben sana diyeceğim sonra. Yoktur. Jurnalistikanın adını batırırlar. Yalandan atlarına 3 tane sayfa açırlar. Falan kesem, ben jurnalistim, yazarım. Ne bileyim, neyin yerim, özüne reyting yığır. Yaxşı. Dərd yarı, orada kamera arxasında qal. Yəni, çıxma üzədə, yaz, nə yazırsan, yaz. Nə mikrofon götürüb oxuyursan? Axı, bu, bir abırçılıqdır. Bax, gəlin belə eləyək. 2023-ü yekunlaşdırırıq və müqayisə edirik. Fərq etmir, toydur, tədbirdir, adı bir saatlıqdır, 10 dəqiqəlikdir. Yəni, oradan nə qazancımız var? Gün, belə deyək, 30 təqvim gününü götürürük də, tutalım belə. Lab 29 olsun, lab 28 olsun. Neçə toy tədbir olur ki, hər gün, məsəl üçün, Səidə oradan pul qazanır? Nə qədər olur, bax, belə deyək, bu bir ay ərzində? Zema, çox üzülsəm, 100% yəni Zema deyici də sözünü. Mənim kimi insanlar üçün, yəni mən sənətdə olduğum, mən özümü sevmirəm, elə şey deməyəm. Amma məcbursam, belə cılız adamların yanında sənətdən danışmalısın, çünki onlar baş alıb gedir, bildirməlisən onların yerini. Mənim kimi sənət adamı, sənətkar ailəsində çıxmış insan və bu üçün iyi olmuş, mən üçün o azdır. Yəni mən, dediyiniz kimi, onlar gündə, deyirsən, 29 təqvim, 30 olsun, onlar... 30, 31-də, 33-də, 34-də olar. Onları qoyduq, bax sən Səidə. Məndə o azdır, çünki... Az nə qədər, 5 gün, 10 gün, rəqəm, məsələn, rəqəm. Ayda nə qədər? Ayda 5... Qışı zəifdir. Yox, qışı qoyduq, ümumiyyətlə. Ümumiyyət üçün normalında elə belə olur da. Ayda 14 gün, 13 gün? Olur. 2 həftə? Olur. 2 həftə, 14 gün, Zeyma, səndə? İndi hal-hazırda zəifdir, amma belə normal. Məsələn, 30 gün? Yox, 30 gün yox, daha elə yox. Bir 20 gün. 20 gün olur. Aha, 20. Var mı elə insan ki, çıxır efirdə deyir ki, 30 gün nədir, 31 gün mən toylardayım? Var mı elə ki, hər gün, hər gün, hər gün? Mətanət xanım, səbəblər müxtəlifdir və var elə adamlar da var. Çünki siz necə, mən bu yaxınlarda bildim, bir yaxın adamımız zəng elədi, əlaqə saxladı məndən ki, sizi istəyirəm toya, dedim ki, Yəni, qanararımız budur. Mən ona endirim dedim. Amma dedi ki, yox, pulun içində mən 2 dənə tanınmış müğənni var ki, onları gətirəcəm. Deməli, mən zəng eləm həmən ki, müğənniyə deyir ki, yox, mən o qiymət alınmaz. Amma sən demə, bu tərəfdən ikisi də gedib o qiymətdə, bilirsiniz nədir. Bu, indi o Səidə xanımın sözünə qüvvət. Aralıqda o 2-3 nəfər var, onların ucuz getdiyinə görə, onlar üçün bu zamanədə şəxsən sənət maraqlı o qalmayıb. Heç kimə maraq deyil. Sən bir damcı tanın, Səidə xanım demiş ki, bir damcı bir dənə mahnını tutsun, deyəcəklər ki, bu adam, toyuma filan kəs gəlmişdi. Demirləri, bu oxuya bilirmi, qoy görüm, bu mini bilirmi, bir şuru bilirmi, bir seyganla mahuru ayıra bilirmi. Bu, ümumiyyətlə, bizim cəmiyyətə Mətanət xanım lazım deyil. Yəni, sən illərdir sənətdə olmuşsan, illərdir peşəkar müəllimlərdən dərs almışsan, illərdir necə külüç döymüşsən. Yəni, hamısı havayı imiş. Havayı, biz siz nətər? Amma əslində sizin kimi, Səidə xanım kimi, mənim kimi insanlar üçün, mən şəxsən onlar 10 ildə qala, mən oğlumun toyuna dəvət eləmərəm, o müğəlləri. O müğəlləri mən dəvət eləmərəm. Çünki mən, əgər sənətdən ki, bir insanın başı çıxmırsa, mənə Seyyah xanım şura ayıra bilmirsə, o mənim üçün, o Üzeyr Hacıbəyov bilmirsə, o mənim üçün var.
vacib olmayan bir şeydir. Mən səndən tam razıyam. Ona görə də onlar gedir. Ona görə də onlar elə bilirsiniz ki, hər gün toydadır. Çünki onlar üçün yarım saatlik, onlar öz proqramları var. Gedəcək yarım saat proqramını qoyub oxuyacaq. Ona ikinci mahnı denən ad günü mahnısını oxuya bilməyəcək. Gəlin də bir şey də deyək də. Biraz toya gələnləri də nəzərə alaq. Məsəl üçün... Tutalım ki, mənim seyqahdan və yaxud da şuradan... Yox, mən demədim siz seyqah. Məsəl üçün deyirəm də, biri mən. Məsəl üçün heç anlayışım yoxdur. Mənim üçün maraqlıdır ki, orada çəkkaçırıq olsun. Bəli, bəli, bəs mən onu gətirdim. Bax, burada oynayacaq hamı. Bəs mən onu gətirdim. Heç oxumasan da, nəyəsə qoyacaqlar ora, deyəcək ki, kompüterdən, hə, kompüterdən, hə, yazıq musiqiçilər, canlı ifa edənlər oturur, gözlür ki, bu kompüterdəki çıkkaçırıq nə vaxt qutaracaq. Zətən hamı oynayır, bu dəqiqə toy eləmək. Yox, onda elə qoysunlar da diski. Mən şəxsən öz adıma deyirəm, Məhanət xanım. Yəni, mənim ətrafım da bilir. Bu yaxınlarda Qubadan bir məclis mənə məclis gəldi, toy gəldi. Dedilər ki, Zeynfira xanım, xahiş edirik, ancaq fonoqram oxuyun. Dedim, mən oxuya bilmərəm. Yəni, elə insan, mən şəxsən, bax, indi sizin efirinizdə mahnı ifa edim. Səs rejissorunuzdan soruşun. Mən onun üstündə özüm oxumasam, mən bu özümdən asılı olmayan bir şey, mən oxuya bilmərəm. Yox, yox, yox. Deyir ki, yox, deyir ki, mən sevmirəm, istəmirəm. Deyirəm, nətər, yəni belə bir şey ola bilmək. Mən bütün toyu necə oxuya bilərəm fonoqrama? Bu mənim ümumiyyətlə tariximdə yoxdur və mən ürəyim parçalıyam. Yox, getdim, dedim, şərt kəsirəm mən sizdən. Bir şərtlə. 3-4 dənə mahnım var ki, onlar sevilən, təbii ki, bu aranjman olunan mahnlardır. O getməlidir fonoqrama. Təbii, bunlar istənilən nəfəsdir, digər mahnlarımdır, sevilən mahnlardır. Bunlar ola bilər, amma mən bütün toyu, Aygədən gözəlim, mən necə fonoqrama oxuyum? Qurban olun, bu düz gəlməz axı. Mən özümlə, mən bacara bilmərəm. Mən şəxsən şoka düşürəm, toya gedirlər, 1 saat, 2 saat insan fonoqrama mı oxuya? Mən birinə sual verdim, dedi, yaxşı eləyirəm. Düz eləyir. Sən elə gəlir o düz eləyir. Dedi, yaxşı eləyir. Elə də oradan yaxşı eləyir. Elə bizdə də elə. Ona görə yaxşını pistən təbii ki, bizim tamaşaçılar ayıra bilir. Veririk sizə mikrofonu. Ürəyiniz nə istəyir? Qəşək-qəşək, canlı-canlı oxuyun. Orxan da indi bir 5 dəqiqəyə çatar. Bəlkə də çatıb. Ürəyiniz nə istəyir oxusun burada? Aha. Və baş eləyək. Gözlərin aldı məni, kəməndə saldı məni, getmə, getmə, gəl, gözəl yar, getmə. Amandır qoymayın, yar dərdə saldı məni, getmə, getmə, gəl, gözəl, getmə, getmə, gəl. Yenə sürmə çəkmişsən, evlər yıxandı zünə gər, getmə, getmə, gər. Yenə sürmə çəkmişsən, getmə, getmə. Vəfadar ki, bizə yar olsun. Hanı bir yar vəfadar ki, bizə yar olsun.
Mustafa dar ki bize yar olsun, dinmez ruhimize dil vermez, zar olsun. Ver bana dağına könül, sevini agah etme. Sevini agah etme, deme yeşkahli gereği, asli hiridar olsun ay aman, ah ay canım, ay ölme. Yine payız geldi, konalar kimi, soldu be. Külek değil, reklam kesti, kesti, reklam, reklam. Bir Xəzər'e gəmi tapıb gəlməyən Orxan, Xəzər'dən üzə-üzə gəlib çıxdı Xəzər'ə. Bəli, üzə-üzə gəlib çıxdı Xəzər axşamına. Ay belə xoş gəlib, səfa gətirib Orxan Lökbatanlı gəlsin. Mən soruşuram ki, bəli. Orxan, harada ola bilər? Axşam xeyir olsun. Bilmirəm. O da deyir bilmirəm. Qarşıdan gələn bayramımız mübarək olsun. Çox sağ ol. Sizin də, xalqımızın da, bizim gözəl sənətli dostlarımızın da, musiqilərin də. Qabağından gəlmiş deyirəm, buyurun. Mən bir sualıma cavab ver. Sonra nə istəyirsən? Bəli. Səhnə sənindir. Sən niyə gündə bir nömrə dəyişirsən? Aha. Niyə dəyişirəm ki, pələng? Niyə dəyişir? Pələng başa düşmədim, pələng. Odur da, deyir ki, deyirsiniz dəyişin nömrə, qoy tapa bilməsin nə sizi. Narahat eləyən var səni. Yox, yox, yox. Bə, niyə dəyişirsən? Dəyişməmişəm axı, həmin nömrədəyəm. Yox, yox, tez-tez dəyişirsən. Tez-tez. Sən ümumiyyətlə özün de tez-tez dəyişirsən. Hey, hey, özüm dəyişən adam. Ay, dəyişirsən, dəyişirsən. Valla özüm dəyişən adam doğru. Quranaq gözüm dəyişən adam doğru. Mən dəyişən adamım, soruşmaz Zemfira xanımı. 20 il tanıyır mən. Tək elə telefonunu dəyişsin, əyib yoxda özü dəyişməsin. Yeni bir mahnımız gəlir. Gəlsin. Həm də necə gəlir, bayram ablu havalı. Bəli. Gəlsin. Hamı oturub qeyd eləyir bayramı sevdiyi bir nəfərlə. Mən isə tək gözləyirəm axşamı həsrətinə, kədərlə. Bütün sevənlər isini beşkinə soyulmuş gecəsində. Mən isə tək qarşıladım təzə ili köhnə xatirələrlə, köhnə xatirələrlə. لا
günler mesretle yolunda kaldı. Sen bu ilde gelmedin ömrüm günüm. Cavanlığımı hasret elimden aldı. Nezir keçir bilmedin ömrüm günüm. Gözlerim hasretle yolunda kaldı. Sen bu ilde gelmedin ömrüm günüm. Cavanlığımı hasret elimden aldı. Nezir keçir bilmedin ömrüm günüm. Ben bu mehabbetin yolunda azdım. Senli hayallar bürüyüb her yeri. Yine bir ümitle yeni mahnı yazdım. Belki eşitsen kaydarsan geri. Ben bu mehabbetin yolunda azdım. Senli hayallar bürüyüb her yeri. Yine bir ümitle yeni mahnı yazdım. Belki eşitsen kaydarsan geri. Oturup geydeliyir bayramı sevdiği bir nefərlə. Mən isə tək gözləyirəm akşamı həsrətinə, kədərlə. Bütün sevənlər isini beş günə soyulmuş gecəsində. Mən isə tək qarşıladım təzə ili köhnə xatirələrlə. Hamı oturup geydeliyir bayramı sevdiği bir nefərlə. Mən isə tək gözləyirəm akşamı həsrətinə, kədərlə. Bütün sevənlər isini beş günə soyulmuş gecəsində. Mən isə tək qarşıladım təzə ili köhnə xatirələrlə. Gözlerimizden itsin kədər. Gəl qovuşaq ürəklər də sevinsin. Gəl bir olaq Allaha da xoş gedər. Gəl bir olaq mələklər də sevinsin. Gəl ki gözlerimizden itsin kədər. Gəl qovuşaq ürəklər də sevinsin. Gəl özümdə gör necə darxıram mən. Bəlkə də çatmır sənə mən deyənlər. Düzdü mənim xətrimə çox dəymisən. Çıxıb yadımdan daha sən deyənlər. Gəl gözünlə gör necə darxıram mən. Bəlkə də çatmır sənə mən deyənlər. Düzdü mənim xətrimə çox dəymisən. Çıxıb yadımdan daha sən deyənlər. Hamı oturub qeyd eləyir bayramı sevdiyi bir nəfərlə. Mən isə tək gözləyirəm akşamı həsrətinə, kədərlə. Bütün sevənlər isini beş günə soyulmuş gecəsində. Mən isə tək qarşıladım təzə ili köhnə xatirələrlə. Hamı oturub qeyd eləyir bayramı sevdiyi bir nəfərlə. Mən isə tək gözləyirəm akşamı həsrətinə, kədərlə. Bütün sevənlər isini beş günə soyulmuş gecəsində. Mən isə tək qarşıladım təzə ili köhnə xatirələrlə. Hamı oturub qeyd eləyir bayramı sevdiyi bir nəfərlə. Mən isə tək gözləyirəm akşamı həsrətinə, kədərlə. Bütün sevənlər isini beş günə soyulmuş gecəsində. Mən isə tək qarşıladım təzə ili köhnə xatirələrlə. Artıq belə son günləri də bu ayın 28-i, 29-u, 30-u və salam 31-i də belə yola saldıq. Necə yadında qaldı? Qızlar yaman şikayət elədi ildə.
Yəni biznes baxımından, show biznes baxımından. Amma şikayət elədilər. Show biznesə yeni-yeni qatılan müğənnilərlə bağlı, yəni ürəklər müğənni doluydu. Müğənni demir, müğənnin adı batır. Hədi, yaxşıdır, müğənni nə deyim bəs? Müğənnicik. İfaçı var, müğənni var, başlı müğənnicik. Kimiyimiz gözəl xatirələr də oldu, yadda qalan, acılar da oldu. Təbiidir bu həyatda, hər şey xoş kesə bilməz. Baxın, gəlin belə danışaq. Şəxsən Orxan. Bu il haralara getdi, necə yadda qaldı, neçə ölkə gəzdi, nə öyrəndin və nəyi düşündün ki, mən bir də bu səhvi etmərəm bu il elədiyin səhvlərdən ki, bu mənə dərs oldu. Hamımız da olur o həyatda. Yəni, o demək deyil ki, yaşımızın üstünə yaş gəlir, hamımız belə ağıllı oluruq. Yox, hamımızın bir səhvi olur. Əksinə insan böyüdüyüz, uşaqlaşır. Uşaqlaşır, ay, sağ ol. Haralara getdin, ümumiyyətlə, necə yadında qaldı il? Səfərlərimiz çox oldu, xaricə də oldu səfərlərimiz. Aha. Təbii ki, şənliklə, tədbirlə bağlı oldu. Sözsüz. İki dənə oldu o səhvlərim ki, onlardan nəticə çıxardacaq. Məsələn də, etiraf edin də, ilin sonu da bir etiraf edin. Yox, belə bir şəxsi həyatımda yox, amma ki, sənətimlə bağlı. Məsələn? Məsələn, mən üst örtülüsəm, siz biləcəksiniz, o qədər yumuşaq olmaq lazımdır. Mən anladım səni. Biz keçən dəfə qaldırdı da rastlaşdıq. Mən onda tutdum sözü. Sən bilirsən ki, mən çox mahir olmuşam. Bilirsiniz necədir? Adam, bax, məsələn, illər var da, söhbət yaşdan getmir. İllər var ki, adam o illərə heyfi gəlir ki, mən bu illər ərzində heç kimə heç nə demədim. Mən özü də hamı tanıyır xasiyyətimdə bilir. Mən heç kimin xətrinə dəymərəm, heç kimin ağzı danışmaram. Heç yanda özümü yuxardım aparmaram. Bayaq sadəcə zarafat elədiniz. Mən onu gördüm ki, həyatı boyu məndə heç kim, bir dənə dostum deyə bilməz ki, Orxan dəyişildi. Saçım dadım ağararam, özüm dəyişilmərəm. Amma 3 gündür, 5 gündür addımlayıb o özün samolotla aparanlar var, ha. Var demək lazım ki, aeroport binə yolundadır. Yəni, onu tamam mı sildin həyatından o insanları? Sildim, yox. Mən birisi necə adamam. Mən doğma qardaşım olsun, doğmam o, ən doğmam adamım olsun. Bir dəfə ona deyərəm ki, bunu belə eləmə yaxşı görsəmin, iki dəfə deyərəm. Üçüncüdə mənim halım yoxdur, nə də vaxtım yoxdur. Oturub əlləşməyə çıxıb yedərəm orada. Mən səni çox qəşəng anladım. Uzaqlaşaram onu. Söhbət kimdən getdiyini də belə anladım. Kimdən yox, deyərdim kimlərdən. Kimlərdən, bəli, bəli, bəli. Sənin sənət dostlarında hansı ki onlar, yəni bir addımlamışsınız, bir məclisə getmişsiniz, bir yemişsiniz, bir yatmışsınız, bir durmuşsunuz. Yəni həmişə birgə olduğun insanlardır. Ona görə mi sən biraz meyxanadan uzaqlaşdın, solo karyerava başladın, yoxsa... Yox, biraz orada yaşında öz sözü var, orada biraz yorğunçuluğu var, orada biraz... Bəlkə də mənə belə gəlir, mən öz istərimə qapanıram. Mən bir az bugünkü gün özümü o sənət camiyəsindən, sənət meydançasında tək hiss eləyirəm. Çünki mənə birgə addımlayanların heç biri qalmayıb. Yarısı dünyasını dəyişib, yarısının başına bir iş gəldi. Tək hiss edirsən, Orxan, tək hiss edirsən. Bəli. Heç kimlə işim yoxdur, Allah hamısına ömür versin. Bundan sonra da bir 15 il lazımdır ki, mən bugünkülərə uyğunlaşım. Ooo, əməli başdı. Bəli. Mən anladım səni. Bu il əməliyyat oldun sən, hə? 2023-də. Keçmiş olsun. Yaxşı plastik idi yoxsa belə? Deyəlim ki, ikisi də bir arada. İkisi də bir arada. İkisi də bir arada. Ümumiyyətlə, mən sizə deyim ki, 2023-cü il plastik cərrahiyyədə belə il oldu, ha? Nəyi var? Yəni, amma mən, yəni, şükür Allah, yəni, əgər estetik baxımından üzündə o qədər dəyişiklik yoxdur. Üzündə dəyişiklik yoxdur. Hə, mən şükür Allah, amma müəyyən şeylər var ki, məsəl üçün səhnə adamısan, sağlam formada, bu mənə lazım idi deyəs. Anladım. Sağlamlığıma görə, sağlığıma görə. Çünki insan sağlam olduğu zaman qalan hər şeyi özün həll eləyə bilərsən. Bax, Zimoçka, Zimo deyirik, onu gülgülcüyə ömrü boyla Zimo demişik ona, Zimfiriçka. Mən belə başa düşürəm ki, biz yalan olmuşuq. Biz yəndə mən də heç bir əməliyyat eləməmişəm. Mən nə vaxtsa, nəyəsə qismət olsa, yəni lazım olsa... Bizim əməliyyatsız gözəlsən, deyirsən, deyir, nə var, doğaldır. Anadan gəlmə. Anadan gəlmə. Nəyi demək istəyirəm? Səhnə insanlarını çox gözəl anlayıram ki, formada olmaq çətindir indi. Yaş ötdükcə, yəni külü alırsan, onu dəf etmək çox çətindir. Orası, burası, həmişə insan qəşən görünmək istəyir, gözəl olmalıdır. İndi maşallah olsun ki, şov biznesi olan kişilər bu dəqiqə plastik əməliyyata. Mən normal baxıram buna, çünki səhnə insanlarıdır. Amma
Evdar xanımlar artıq show biznesi adlayıb keçib, xəbəriniz var? Rayonlar, sən ondan danış. Yəni, mən bu dəqiqə bir şəhərə çox az-az çıxıram. Yəni, iş, ev. Bir gün çıxdım Bakıda, dedim, qoy bir gəzim. Targovu tərəfi, o ticarət küçəsi deyilən bir ərazini. İnandırım ki, hamının saçı burdan. Qırğın. Belə başa düşmədim ki, məndəki elə belə. İkinci variant. Mən belə, belə. Biznesin qurdun bu il. Bəli. Gözəllik salonu açdın. Fəaliyyətdədir. Xeyirli olsun. Çox sağ olun. Allah arzusunda olanlara qismət eləsin. Kompleksləri var, getsinlər idman komplekslərində. İdman çox çətindir, bilirsən. İdmanla həqiqətən çətindir. Çox çətindir. Yüngül yolu tapdılar. Gəl belə danışaq. Biznes qurmaq bu çox gözəldir. Heç kim bilmir ki, daimi səhnədə olacaq, səsin yerində olacaq, olmayacaq. Biznes. Bax indi, neçə müddətdir? Bir 3 aydır, 5 aydır, 6 aydır, 1 ildir. Mart ayının 8-dindən fəaliyyət göstərir. Aha, xeyirlən vaxt var. Amma Mətən xan, bir şey deyim ki, çox ağır sferadır. Yəni, 9 aydır çox ağır sferadır. Çox mənə uyğun olmayan, yəni tam mənlik. Bilsiniz, mən... Necə deyim, mən bir qarışqanı belə incidən insan deyiləm. Yəni, anlayışın mı yoxdur bu anlayışım işdə? Anlayışım çox mükəmməldir. Zaten biz hər gün salondayıq. Amma bu biraz göbut danışmaq, işçilərlə biraz, nə bilim, belə o strogi rejim deyirlər. Aha, ciddi. Ciddi, ciddi rejim. O məndə alına bilmir. Niyə? Çünki mən onu özümdə eləyə bilmirəm və qarşımdakı insana da eləyə bilmirəm. Bəlkə başqasına həval edir. Aynura həval edir. O eləmişəm, vermişəm. Bəs oradan gələn gəlir sənin? Yox, mənim bir yaxın. Sənətdən gələn gəliri vizdəliyir ya, yox? Yaxın qardaş dostum var. Onlara vermişəm, onları idarə edirlər. Anladım, bəs gəlir. Sənətdən gələn o gəliri üstələyə bilir? Yox, yox, təbii ki, sənətdən gələn gəlir. Gəlir, gəldiyi kimi də gedir. Gəlir, elə bir insanı otuzdurmalısan ki, səni qətiyyən yalan deməsin də. Belə canım, cicim, qücüm, necə deyir, doğma qardaşım. Bir də görsən ki, elə adamın özünkü özünü aldadır. Ki, səni bir qətiyyə belə aldatmasın. Yox, mənim elə bir güvəndiyim insandır ki, o mümkün deyil. Elə bir şey. Sənə güvəndiyim də ağlar, sənə də qar yağarmış. Ay, Orxan, elə söz var, atalar məsələsi. Yaxşı qazancı olsa, yalan da olsa olar, eb yox. İndi puldan danışdıq, deyir 12 min eşinədir. Cəmaat 300 neçə min cekvot aparır, ey lotareyada. Azər lotareyaya keçək və sonra bura köçək. Dağlar oğlu dağlar, dağlar oğlu dağlar, dağlar oğlu dağlar. İgitti çox mərddi. Dağlar oğlu dağlar, dağlar oğlu dağlar, dağlar oğlu dağlar. Dağlar oğlu dağlar, dağlar oğlu dağlar, dağlar oğlu dağlar. Şirdi hem aslandır. Dağlar oğlu dağlar, dağlar oğlu dağlar, dağlar oğlu dağlar. Yükselsin, bizle deyip gülsün, bunu hamı bilsin.
kızı gel eylek. Düşmene bir dertdir. İgid qəhrəmandır. Bizim dağlar oğlu. Deyirəm bu mahnını məndən başqa hamı oxudu. İstəyirəm mən də oxuyum bunu. Bir dənə deyək, gəl yoxlayaq. Mən sözlərimi bilirəm. Niyə mən niyə oxuyum ki onu? İgiddi çox mərddi, dağlar oğlu dağlar, dağlar oğlu dağlar. Bir dənə yoxlayaq da. İgiddi çox mərddi, dağlar oğlu dağlar, dağlar oğlu dağlar, dağlar oğlu dağlar, şirdi bir pələk. Hani pələng. Şirdi və pələngdir. Bizə necə? Niyə bu qalmaqallı mahnını hamı oxudu? Bu qalmaqallı mahnıdır. Və Ayaz Allah verdi buradan salamlayıram. Çox dəyərli bir dostumuzdur. Və Ayaz bu mənim ifamda istədi. Ayaz yazıb bunu. Bəli, Ayazın sözü musiqisi Ayazındır Allah verdi. Bunu yazmışdı Afət xanım. Özü üçün, yox, özü üçün yazmışdı. Sonra mı artıq getdi, Babelə getdi. Mənim ifamda istədi eşitsin və xoşuna gəldim və deyir ki, niyə onsa hamı çıxır, mən istəyirəm ki, şəxsən Saydaq hamı sizin ifanızda eşitsin. Sənə pulla mı verdi o mahnı, yoxsa belə? Çünki orada biraz pul qalma qalmışdır. Yox, mənə hədiyə etdi, Ayaz Allah verdi ilə bir işimiz var artıq, mahnım aranjımanı da, mənə bir mahnı verib, bəli, sözü də, musiqisi də. Mən deyirəm o havayı mahnı verilmək. Verdi, mahnı artıq aranjman olunub və studiyada inşallah yazacaq. Onu da gəlib sənin verilişində belə fəhətlə oxuyacaq. İnşallah, inşallah. Dağıdır, sayda gəlirik. 2024-də sayda qan eləyəcək. Sən mənim canım. İndi o ayağımı altımı qazanlar var, gəlin dalımcan. Kim deyə qazanlar? O qədər. Traktoristlər. Traktorçılar. Traktoristlər. Mən qazıram, o montaj edir. İndi bir video. Axırıncı qazdığımız quyu. Nətənət xam, axırıncı qazdığımız quyu metrəsi. Mən heç kimi quyun qazmıram, heç kimin mənə maraqlı deyil. Yazıq bu İslam düşdü, yazıq yox. Xayş edirəm mikrofona deyil, nə? Axırıncı qazdığımız quyu İslam düşüb, yox deyil. Gördün, nətənət. Çağırıram, səs uzaqdan gəlir. Bir videomuz var, görək Zemfir orada nə edir. Yoruldum artıq, iki Hind oğlanlarına oxşur, maşallah, neçə yaşı var qədər? Allah üçün balaları qorusun, 13 yaşın içində. 13 yaşın içində. Nə yaşadı ki bu bezdi, yoruldu? Əslində, çox adam məni bu mahnıda, belə deyərdim ki, sosial şəbəkələrdə qınadım. O quyumuzu qazanlar, yolumuzu kəsənlər olur ki, o vaxtı. O insanlardan insan yorulur. Ay Orxan, sizin uşaqlardan oxuyan varmı? Başına dönün. Bir yazar, bir şeir, qəzəl. Əslində maraqları var, istəmirəm amma, özüm istəmirəm. Oğlanların ikisində maraqı var idi əvvəl. Hüseyində vabşey çoxdu, amma istəmirəm. Sən istəmirəm. Axı siz bir qəribəsiniz, istəmirəm. Niyə istəmirəm? Niyə istəmirəm? Mən istəyirəm ki, o səhər 9-da işə geçsin. Axşam 6-da gəlsin evə. 6-cı bazar günləri çıxsın bulvarda. 6-cı bazar günləri, şəmbə bazar günləri. Ailəsində çıxsın bulvarda gəlsin. Atasının heç vaxt eləmədiyi şeyləri eləsin də o. Əsrəm elə olsun. Atasının eləmədiyi şeylər. Amma atası kimi də istedadı varsa, niyə də olmasın? Bilirsiniz, onu zaman göstərəcək. Biz indidən deyirik, məsələ var, heç vaxt demək, heç vaxt. Əslində bizim, məsələn, bizim ailədə mənim atam çox çətin xasiyyətli adamdır. Allah hamısına ömür versin. Allah ömür versin. İndi baxıb, istənər ki, məni yerə deyirsən. Amma yəni, o bilirsiniz, köhnə fikirli insanlardandır. Yəni, oxumaq lazımdır, çalışmaq lazımdır, işləmək. Bu fikirli adamdır olduğuna görə, mənim məsələn, məndən böyük bacım, qardaşım ikisi də ali təhsildir. Bir dənə mənəm diploma olmuyor. Başqa abu hava ilə böyümüşük biz. Heç vaxt mənim ağlıma gəlməz ki, mən meyxanadiyan olaram. Çünki atam qəti razıdır, öldü. Günün bugün nə zəndə? Mənə deyir ki, sizin iş yüzünə iş elə iş olar, deyə adam sənə yaxın 5 TV gəlir. Ay, ata, canlı. Elə iş olar, yəni o bugün nə zəndə sevmir o rejimi, o yaşayışı sevmir. Amma gəl bir şey deyək.
Atak sənin şiirlərini, qəzəllərini, çıxışlarını dinləyəndə... Xəlvət-xəlvət qulaq asır, telefonunda var hamısı. Bəs nə? Bir yani, də ən çox nəyə hirslənir? Nəyə hirslənir? Gülün. Məsələn, bir dəfə atamla getmişəm, özü bayram ərəfəsi idi. Evi bazarlıq eləməyə getmişdi. Bazara düşdü, kişi düşdüm ki, kömək eləyim də. Mən də gəlsimizdik ki, şey, aldığımız şeyləri. Girəndə bazara bir-iki dənə orada bazarda işləyənlər qayıtdı ki, aa, Orxan atası söndü və dedi, Orxan qələt edir, Orxan mənim oğlumdur. Mən bilən özü atanın adını bildiyə burdan bir sal. Əzimşi, Əzimov əzim. Ay, Əzim dayı. Sizi burdan salamlayırıq. Bayram mübarək olsun. Və Ağa Mirzə anasıymış, hə, Əzim dayı. Sevir onu dinləmək. Valla, haradasa deyib Ağa Mirzə. Amma ki, səhv deyib. Şirin meyxanaya bir qram əvəzi yoxdur. Ona görə Ağa Mirzə balet eləyir. Ağa da salamlayıram burada. Mən zamanla qanlım sağ düşməyim. Ağa gələcək, ha, verər sənə cavabı bax. Dərviş eləyirəm, dərviş eləyirəm. Gəl belə eləyək də. Götürürsən o canlı mikrofonu. O biri mikrofonu götür əzizim. Canlı, canlı. Bunu elə çıxartdılar bütün platformalarda. Sən də Muğamla qoşularsan qurban sənə. Yenə yapayalnız Kulaşdım yollarda Yağmurlarda ıslanmış Bomboş sokaklarda Gözlerimde yaş Kalbimde hızı Unutmadım seni Unutamadım Unutamadım Ne olur anla beni Gözlerimde yaş Kalbimde sızı unutmadım seni Unutamadım, unutamadım Ne olur anla beni Kış geldi ürey gözlerin aydın Kış geldi ey ürey gözlerin aydın Kar yağır ağaran tellerin kimi Yam yaşıl ağaclar görünür yorgun Boş kalıp üşüyen ellerin kimi Kaş sene bir defa vereydi salam Kaş sene bir defa vereydi salam Sen ona ömrünü verdiğin kimi Ben sensiz ölerem diyen bir adam Sensiz de yaşayır gördüğün kimi Yalandan her yerde gülürsen hele Yalandan her yerde gülürsen hele Ki hiç kim bilmesin neler çekirsen Kiməsə dərdini danışsan belə, qorxursan deyər ki, nə naşükürsən. Taleyin hökmünə inanmalısan. Taleyin hökmünə inanmalısan. Neyniyək, həsrətin şairi sənsən. Bir təhər ayaqda dayanmalısan. Bu boyda millətin şairi sənsən. Bu boyda millətin şairi sənsən. Aslan! Asla vazgeçemem senden asla Olamam ben sensiz Yapamam sevgisiz Asla Asla vazgeçemem senden asla Gözlerin beni benden alan Hislerin ardından Ulu bakan Saçların beni benden
Könlümün xanəsini eşqiylə xərab eyləmişəm. Könlümün xanəsini eşqiylə xərab eyləmişəm. İndi heyranam o zülmə necə tab eyləmişəm. Bir gözəl ahu baxış sevgili cananı görə bu cavan canıma illərlə əzab eyləmişəm. Cana qəst eyləməyi Tanrı özü nəhy eləyib. Mən sanırdım ki, bu qəst ilə savab eyləmişəm. Şöləyi eşqi cəhənnəm kimi yandırdı məni. Şöləyi eşqi cəhənnəm kimi yandırdı məni. Bağrımı mən həmən ateşdə kəbab eyləmişəm. Eşqidə neynəmisən sən mənə yar etdi sual. Bu boy qəmən üstündən olur həmişə. Bir nəfər üçün hər şeydən keçirsən, hər şeydəysən mənsin neynəmisən ki? Eşqidə neynəmisən sən mənə yar etdi sual. Mən də bu şeiri yazıb yara cavab eləmişəm. Nəfəsdə bir kədər doğur. Hər dəfə mən ah etdikcə əsir külək, hər dəfə mən ağladıqca yağış yağır. Dəli təbiət dözə bilmir kədərimə. Şiddətlənir külək biraz, yağış biraz. Hər dəfə də bir şey çarpır nəzərimə. Biz o yağış külək kimi birgə əsir, birgə yaxsaq məgər olmaz. Ötən illərin tutdu özgənin əllərin qalan köhnə şəkillərin beyin üstündə əsməsin fələk bizə qurdu tələ fələk bizə qurdu tələ arzularım vardı hələ deyə də bilmirəm əcələ yetişməyə tələsməsin ömrümü verdiyim mələk Vəfasız olmazdı gərək Bu qədər qəm yaşayan ürək Necə bəs həyata küsməsin Məni belə işgəncə ilə Əzabla qəm qüssə ilə
koyup gidip özgeyle görüşmeye telezmez. Diye de bilmirem ecele yetişmeye telezmez. Haber gelmiyor yardan. Belli beni sevmiyor artık. Varsın. Bilmirem neymir sen, hardasan indi. Tesellim bir dene budur ki sağsan. Benim kalbim senin konak evindi. Tez gelip tez gittin ecep konaksan. Hıyanet insanı yandırır ama ben bunu bilmeden sevmiştim seni. Dönme istiyorsan dön gel utanma. Sensizliği yoldan pis yandırır. Geceler göylere bakıram ben. Ay derdi çok olan kese benzerdi. Ulduzlar seçilmir küllü beşerden. Ayınsa ulduzlar kaderdi derdi. Hele bir ay benem, tenha bir kesem. O kadar çoktu ki giley güzarım. Ben kimden inciyem, ben kimden küsem. Gereği bu derd ile özüm bacarım. Hardadı yarım. Değiller kendi de bir özgeye yardım. Aile kurmuş. Şen yaşayır bir kızı bir oğlu da vardı. Heyf o sevgiden. Heyf onu bizden alıp illere pardı. Döyündü kalbi. Eşkine hasret döner neyler ki? Apardı yer yar. Apardı canan esen küleyler kimi? Soldu bu sevgi. Payız vakti kazan vuran çiçekler kimi? Döyündü kalbim. Eşkine hasret döner neyler kimi? Apardı eryan, apardı canan esen küleyler gibi. Soldu bu sevgi, payız vakti kazan vuran çiçekler gibi. Hardadı yarın, değiller ki indi de bir özgeye yardı. Aile vurmuş, şen yaşıyor bir kızı bir oğlu da var. Eyv o sevgiden, eyv onu bizden al. Sevgi nedir, eşk nedir, ben bilerdim. Hasretim olmasaydı dincelerdim. Onda ay zenfıra rahat ölerdim. Bir defa tutsam o yarın elinden. Bezmişem bu rüzgarın elinden. Bezmişem bu rüzgarın elinden. Kaş bir defa tutup yarın elinden. Bezmişem bu rüzgarın elinden.
sevgiye baş koşmur uduzmağa. Adam sevmir eşkin yolunu azmağa. Adam korkur yara name yazmağa. Bir neşe bir etibarın elinden. Bir neşe bir etibarın elinden. Kaş bir defa tutum yarın elinden. Doymuşam bu rüzgarın elinden. Günü güldanda gören, canı cananda gören, beni zindanda gören ağlasın, ağlasın. Günü güldanda gören, canı cananda gören, beni Orhan'la gören ağlasın. Ezim sırada sözünü güle güle deyir, şehirlerle merhele merhele deyir. Sonra da bizi toyda gören böyle deyir. Cemaat ağlayır bunların elinden. Cemaat ağlayır bunların elinden. Doymuşuk bu rüzgarın elinden. Kaş bir defa tutum yarın elinden. Yaşam! Hakikaten müthiş. Gördün ne hazırlaşmıştık ne bir şey. Yani Orhan dedikçe... Sen iki saniyede fikirleştin, mahnıyla cevap verdin. Hamısı İkisi uyumlu. Öz nəğməsiydi. Hə, özünün mahnılarını, ama evvelini de tam bəli, onun şehriyatına uyumlaştırdın. Bu çok önemlidir. Ona göre sevilirsiniz de. Bir de senin o sesindeki yangını Allah sevilir. Biz Zeynep ona göre çok istiyoruz. Allah yaxşılarından uzaq eləsin. Elə müğənnilər var ama maşında sənə qulaq asır. Veliş deyir ki, bu hansı mahnıdır? Necə sizin səhv dinləmək olar ki, mümkünatı yoxdur. Mən Orhan oxuduqca bu tərəfə belə baxdım, gördüm ki, bizim uşaqların adını istəyərdim, bilim Orhan, unutmuşam. Niyazdır, Etimaddır, o bizim ustalar da dostlarımızdır. Bunlar amma ki, oğlunun dəlləridir. Ay sağ ol, Niyaz, Etimad. Bəli, Niyaz, Etimad belə. Niyaz, qəşəng səsi var Niyazın. Gördüm çünkü seni müşahit eden de o da okuyurdu. Niyaz, sola nesi okuyursan mı özün? Bəzən olur. Bəzən, belki bir şey oxu da, bir şey oxu da bizim için olar. Çünkü güzel sesi var böyle, oturmuş sesi var. Etimat oxuyur Erdem, gizini oxuyur ama. Yine seni sevmekten başka hiçbir şey yapmadım bugün. Yeni konu çaldı telefonları, boşver bakmadım bugün. Ne gazete okudum ne de bir haber derdi yasakladım bugün. Kaç öpücük olmuş inanamazsın aşkım hesapladım bugün. Dün geceydi tam üç ay bir gün. Dün geceydi tam üç ay bir gün. Ben dünyanın en büyük aşığı olabilirim. Ben koyunda 100 sene 1000 sene durabilirim. Ben Leyla'yım, Mecnun'u Ferhat'ı Aslı. Yerimi bilmem ama Bağdat'ı iki gözüm kapalı. Çok sağ olun. Ay ne güzel idi. Deyir oxumaq, oxumaq və yenə də oxumaq. Buyurun. Məni dindirmə ey dilbər. Məni dindirmə ey dilbər. Tarağından heyim yoxdur. Gedib taqət quricandan səbah heç bir şeyim yoxdur. Məni quli biyabanlar, məni quli biyabanlar görüb səhrada hürkünlər. Nə bir kəsdə belə görkəm, nə bir böylə geyim yoxdur. Hərdən köməklə. Belə min-min canım olsa, belə min-min canım olsa, hədadur istəsən verirəm sənə dilbər.
dilber olan yerlə. Aha. Deməli belə. Balali burada dedi ki, mən muğam sinfini bitirmişəm. Mənə də maraqlı oldu ki, əgər bir şeyin ki təhsilini almışamsa, niyə onu bacarmayım? Və burada biz dedi ki, oxu. Abalım uşaq ağzını açdı, oxudu. Bütün belə dedi, ölkə bundan danışdı. Ay, ayıb olsun deyənlər oldu. Ay, nə gözəl oldu. Ay, necə maraqlı idi. Yəni, hətta bizim elə muğam ustadları var idi ki, Təyyar Bayramovu buradan salamlayıram. Ona zəngili bir adlarını belə bildirmişlər. Amma bura çıxanda Balali üzr istədi. Dedim, mən muğam ifaçısı deyiləm. Amma, yəni, sinfini bitirmişəm, daha indi mətanət xayiş elədi. Və salam. Ruslana da biraz dinləyək. Bağıban güllərə tuti şəkərə mail oluyor. Bağıban güllərə tuti şəkərə mail olur. Hərə əlbəttə ki bir, hərə əlbəttə ki bir canı sevir mən də səni. Zemfira, sənlə başlayaq. Gözəl muğam ifaçısı kimi nə deyə bilərsən? Xoşuna gəldi, bəyəndi. Ruslanda daha çox... Çünki Ruslanda. Çünki həqiqətən sırf muğam necə deyim, boğazlarıdır. Həm də ki Allah rəhmət eləsin Ağaxan Abdullayevin. Ağaxan Abdullayev tərzinə oxşatdım. Bəli, bəli. Aha. O təsəbbüdə. Həm də belə yəni Bakı kəndlərində çox oxunulur. Yəni belə bu tərz ümumiyyətlə Hacı Baba Hüseynov tərzi, bəli. Bəli. Yəni o tərzdədir. Aha. Bas Balalini oxumaq xoşuma gəlmir. Yox, normaldır da. Yəni deyim belə möhtəşəm bir şey, yəni yox. Aha. Amma belə normaldır da. Yəni başı çıxır. Ən azından bu yaxşı Allah oxuyanlar var, ortalıqdakılar. Onlar da yaxşı oxuyur. Rəyindədir. Orxan, sən də fikri valaq. İşte de Ruslan oxudu, xanəndələrin xoşuna gəldi. Balayəli də pis oxumur, oxuyurlar da. Amma məsləhət deyil, elə mi? Hədən kişi ilə məşğul olsa yaxşı. Bəli. Mən demədim ha. Mən uşaqlarla düşman eləmiyorum. Mən düşman eləmiyorum, öz fikrinizi soruşam. Sən eləyirsən hamısını, İslamı da yola saldın burada. Mən kimsə mən də öz fikrimi bildirirəm. Öyle deyir, İslamı da yola saldı deyirəm. Deyirəm ki, bir qutumuz var. Orxan, içindən nə əşya çıxsa, onu qafiyə edib, məsəl üçün, qafiyə tutursan, amma nə əşya çıxsa, davamlı şəkildə o sözü, o şəkili, nə çıxacaqsa istifadə edəcəksən. Gəlsin indi. Biz də bilmirik o qara qutunun içində nə var, açığını deyək. Yəni, bizim əməkdaşlarımız bilmirəm indi ora. Gəl. Mən təşəkkür edim. Səidə, çox sağ ol ki, gəldin əzizim. Çox xoş oldu. Dağlar qızı sən, dağlar qızı, ellər qızı, canımsan. Zeyma, çox sağ ol hər şeyə görə. Allah sənin o səsini... Səsini əsirgəməsinizə baxmaq istəyirəm. Asambul, çox sağ olun. Çox sağ olun uşaqlar. İlimizi təbrik edirəm. Və bütün komanda, sabah hələ buradayıq, 29-u. Və görək sabah nə edirik burada. Bir sözlə, sabahda Pərviz Bülbülə Türkan qonağımız olacaq və çiçək qızımız gələcək. Bəli, çiçəkli dəqiqələrimiz elə sabahdan 29-undan itibarən başlayacaq. Hələli isə sizinlə sağollaşıram və sözü verirəm bu qara qutu ilə. Orxana, qara pencəkli Orxan və qara qutu, buyurun, söz sizdə, qafiyə gəlsin. Ay, mətanətsən ki, ürəksən ürək, hərdən bir şairə eləyərsən kömək. Ay, səbrim getdi, qutunu aç görək, mən hələ bu qutuda nə var bilmirəm, mən hələ bu qutuda nə var bilmirəm, mən hələ bu qutuda nə var bilmirəm. Şair şirin şeir qəzəl yazandı, elə bilmə əhdi peymanım pozandı. Bu uşaq oyuncağıdır qazandı, gün orta durmuram nahar bilmirəm. Mən hələ bu qabda nə var bilmirəm, mən hələ bu qabda nə var bilmirəm. Şairin meyxana olar məqsədi, mən neyniyim, mətiş məndən istədi. Dekabrda gül nədi, çiçək nədi, bəlkə gəlib fəsli bahar bilmirəm.
bəlkə gəlib fəsli bahar bilmirəm, mən hələ bu qavdana var bilmirəm. Bu sirkədir, bunu ilə neyniyiblər, qıda ilə, yemək ilə qəbul ediblər. Sirkə nə qərtə tün dolsa deyiblər, axırda qabını sındırar, bilmirəm. Axırda qabını sındırar, bilmirəm. Mən hələ bu qabda nə var, bilmirəm. Bizdə buyla oynayardıq qabaqlar, İndi xatirə tək qalıb oşaqlar. İndi da yol qanı bəzir uşaqlar, Mən böydüm elə aksesuar bilmirəm, Böydüm o cür aksesuar bilmirəm. Gəlindi izah elə nə deməkdi, Xırda da olsa hər evə gərəkdi, Xırda da olsa hər evə gərəkdi. Onu bilirəm, şpilka yaxşı şeydi, Amma kimin qulağına olar bilmirəm, Amma kimin qulağına olar bilmirəm.